Salam, hörmətli izləyicilərimiz, xoş gördük sizləri. Masazır qəsəbəsində təcili əlim yandı vəziyyətdə satılan mənzilimizi sizlərə təqdim edirik. Masazır qəsəbəsi Əliağa Vahid prospekti mərkəzi yolun üstündə tanınmış mega marketlərin ön hissəsində olan dayanacağa, hər bir yaşayış obyektinə yaxın bir ərazidə, bir sözlə əsas prospekt yolun üzərində yerləşən 4 mərtəbəli binanın ikinci mərtəbəsində bax bu cür qəşəng 51 kvadrat 2 otağa düzəlmə mənzilimizi təqdim edirəm sizlərə. Yenə xatırladım, Masazır qəsəbəsində Əliağa Vahid prospektində yerləşir, yol kənarı binadır. Bu binanın balkon hissəsi, hörmətli izləyicilərimiz, bax bu cür geniş balkonu var. Bina kupçalı binadır, mənzil kupçalı binadır. Kim alqı-satqı eləsə, mənzil birbaşa onun adına kupçaya BTE veriləcək. 21 gün ərzində kupçanı götürəcək. Giriş hissəmiz, hörmətli izləyicilərimiz, bax bu cür bu giriş hissəmiz, burada gözəl mətbəx hissəmiz yaradılıb burada. Bax bura hol hissəmiz, döşəmədən isitmə. Bax bu cür vəziyyət, soyuducu bura qoyulub. Burada da kifayət qədər boş yerlərimiz mövcuddur. Əsas odur, bina kupçalıdır. Kim alqı-satqı eləsə, birbaşa adına kupça çıxacaq. Yataq otağımız, evimiz, bir şey də sizlərin nəzərinə çatdırım, hörmətli izləyicilərimiz. Mənzil tam əşyalı vəziyyətdə satılır. Düzdür, içində nə görsəniz qiymətə daxil qalacaq. 51 kvadratdır, ikinci mərtəbə, qəşəng bin apartmandır, binadır. Hər blokda 6-7 mənzil yerləşir. Tam kupçalı mənzildir. Bax, mətbəx mebeli, hər bir şey gözünüzə nə dəysə, mənzilin içində qiymətə daxil vəziyyətdə qalacaq, hörmətli izləyicilərimiz. Burada balkon hissəni də göstərdim sizlər üçün, bir daha göstərim. Bax, burada da Ariston yerləşir. Bax, belə bir cür, bax, tavan hissədir, qəşəng spot lampalar montaj olunubdur. Yeni xatırladım. 51 kvadrat kupçalı mənzil, 2 otağa düzəlmə, hər bir əşyası qiymətə daxil qalacaq. Start qiymət 66 min manat. Real müştəri olarsa təbii ki, qiymətdə endirim mütləq gözlənilir və olacaq. Əsas odur, mənzilimiz kupçalıdır. Kim alsa birbaşa onun adına alqı-satqı olunacaq kupça. Burada sanitar qovşaq hissəmiz, aksesuarlar mövcuddur. Burada da belə yerüstü unitaz yaradılıb, döşəməsi yerdən isitməli, kafelərimiz gözəl şəkildə, hər bir əşyası var. Mənzilimizdə yaşayış var hal-hazırda, hörmətli izləyicilərimiz. 66 min manat real müştərilərə qiymətdə endirim olacaq. Bax, burada da kifayət qədər boş yeriniz çoxdur. Bax, burada da paltar şkafı yarada bilərsiniz özün üçün. Stol stul da qoymaq mümkündür, çünki genişdir. Mətbəx mebeli qəşəng, saf, təmiz mebeldir, çünki yaşayış təzə var evimizdə. Ailə yaşayır, çox da istifadə olunmuyor. Bu burada da paltar şkafımız mövcuddur. Bu vəziyyətdə. Yenə xatırladım, 4 mərtəbəli binanın ikinci mərtəbəsində yerləşir. 51 kvadrat yaşayış sahəsi var. Kupçalı mənzildir, hörmətli izləyicilərimiz. Qiymət 66 min manat. Real müştərilərə mütləq qiymətdə endirim olunacaq, amma cüzi qədər endirim olacaq. Çünki belə evlərin qiyməti adada 75 minə, 78 minə, 80 minə satışa çıxır. Bu isə təcili satıldığı üçün bu qiymətdir. Bu fürsəti qaçırmayaq, hörmətli izləyicilərimiz. Kimin önünə, qarşısına çıxdısa, paylaşa da bilər. Videolarımızı like edin, zəhmət olmasa bəyənmə eləyin, lazım olan, ehtiyacı olan şəxslərin qarşısına çıxsın. Diqqətinizə və izlədiyiniz üçün təşəkkür edirəm.